təzərrü bizim dilimizə tərcümədə təxminən yalvarış mənasını ifadə edir. Quran-ı Kerimdə 7 dəfə Allah təzərrü kəlməsini işlədib, yalvarış kəlməsini işlədib. Təzərrü ehtiyac içində üst tutmaq, ehtiyac halında Allaha yönəlməkdir. Və bu hal çox mühüm bir haldır. Bu hal o qədər mühümdür ki, bu halı insanda yaratmaq üçün Allah bəlalar göndərir. İnsan özü təbii halda bu ehtiyacı hiss etməyəndə Allah bəlalarla ona ehtiyaclı olduğunu anladır. Amma Quranda Allah giləylənir. Buyurur ki, وَمَا يَتَزَرَّعُونَ Biz bəzilərinə bəla da göndərdik, yenə də Allaha üst tutmadılar. Yenə də ehtiyaclarını anlamadılar. Biz bəlanı məhz bu səbəbdən göndəririk. فَأَخَزْنَاهُمْ بِالسَّرَّاءِ وَالزَّرَّاءِ لَعَلَّهُمْ يَتَزَرَّعُونَ Biz onlara çətinlik və sıxıntı göndəririk ki, bəlkə təzərrü halına düşsünlər, yəni bəlkə Allahın dərgahına yönəlib yalvarış halında ondan istəsinlər. Allah Quranda giləylənir ki, biz bəzi günahkarlara, günahkar qövmlərə, insanlığa, bəşəriyyətə bəla da göndəririk, yenə də bizim dərgahımıza yönəlmirlər. Allah bəndəsindən bu halı gözləyir. Hətta bəla ilə də olsa bu halın yaranmasını gözləyir. Amma əsl hünər sıxıntı zamanı yox, asayiş vaxtı, rahat vaxtda, hər işin qaydasında getdiyi vaxtda insanın Allaha ehtiyac içində üst tutmasıdır. Hər bir halda, xüsusilə də rifah halında, bəzi insanlar yalnız çətinlik zamanı Allahın dərgahına üst tutur. Və mələklər deyir ki, bu insanın səsi bizə tanış deyil. Bu asayiş içində olanda rahatlıq vaxtı Allahı unutmuşdu. Ancaq dərd bəla gəldiyi zaman yalvarışla Allaha üst tutur. Allah bu halı bəyənmir. Amma heç olmasa deyir bəla zamanı ayılsanız yaxşıdır. Amma Allah övliyaları belə deyil. Onlar qüdrətin nəhayətində olanda, hər işlər qaydasında gedəndə, hər bir halda anlayırlar ki, ehtiyacları yalnız Allahadır. Biz bəla zamanı əldə etmədiyimiz halı onlar asayiş halında əldə edir. Bizi bəlalar da oyada bilmir, çətinliklər də bu hala gətirə bilmir ki, biz Allah qarşısında qəlbi sınıq halda, təvazökar halda dayanaq və Allahın dərgahına əlimizi qaldıraq. Allah niyə bu halı bizdən istəyir? Allahın insana bəla göndərib bu halı insanda yaratmaqda məqsədi nədir? Məyər insan Allahın rəqibidir, Allah bəndəsini əzməkdən zövq alır, əlbəttə ki, yox. Allah bizim yaradanımızdır, bizi bizdən çox sevir və bilir ki, bizim düşmənimiz daxilimizdə olan mənəm-mənəmlikdir, təkəbbürdür. Nə qədər bu təkəbbür, mənəm-mənəmlik bizim daxilimizdə var, biz xoşbəxtliyə, saadətə çata bilməyəcəyik. Ona görə də insanın şiddətli ehtiyacını ona xatırlatmaq üçün, təkəbbür bütünü sındırmaq üçün Allah bəla ilə də olsa insanın ehtiyaclı olduğunu ona xatırladır. Allah Quranda dəfələrlə deyir, Əntumul fuqəra'u iləllah və huvəl ğəni, siz hamınız Allaha ehtiyaclısınız, ehtiyacsız olan odur. Bunu Allah bizə Quranda xatırlayır, amma biz bir qədər pulumuz çox olanda, imkanımız yaxşı olanda deyirik ki, xeyr, mən Allaha ehtiyaclı deyiləm. Mən öz ehtiyaclarımı özüm təmin edə bilirəm. Və bu mən bütü içimizdə böyüdüyücə biz xoşbəxtlikdən uzaq düşürük. Allah isə peyğəmbərləri vasitəsilə bizə xatırladır, bizim yadımıza salır. Ehtiyaclı olduğumuzu anlamaqla güclü ola bilərik. Ehtiyac içində qüdrətli bir varlığa sığınmaqla qüdrətə çata bilərik. Biz bunu anlamadıqda Allah dırnaq arası deyək məcbur olub, əlacsız qalıb bizi bəla dili ilə başa salır. Bizə bəla dili ilə anladır. Əntumul fuqəra'u iləllah və huvəl ğəniy. Siz hamınız Allaha ehtiyaclısınız. Bu mövzu günümüzlə də səsləşir. Ciddi elmi nailiyyətlər, elmdə sıçrayış əldə eləmiş insanlıq, bəşəriyyət sanki Tanrıya ehtiyacsız olduğunu iddia elədi. Başgicəlləndirici inkişafın qarşısında hər şeyi elmimlə, öz qüdrətimlə həll edə bilərəm dediyi bir zamanda Allah bəşəriyyətə bu şəkildə özünü xatırladır. Bu hal-hazırda dünyanın düşdüyü bu çətinlik, bu virus insan əli ilə düzəldilsə də,
təbii bir fəlakət olsa da, hər bir halda bu işin içində Allahın qüdrəti zuhur edir. Allahın əzəməti zuhur edir. Bu hal insanda yaranmalıdır. Bəşəriyyət dəyişməlidir ki, şərait dəyişsin. Anlamalıyıq ki, hər şeyin müsbətə doğru dəyişməyinin yeganə yolu bizim dəyişməyimizdir. Biz dəyişmədikcə bu bəlalar davam edir. İnsanı öz cızığına qaytarmaq üçün, öz yoluna qaytarmaq üçün, xoşbəxtlik yoluna istiqamətləndirmək üçün Allah bu vasitələrlə bizimlə danışır. Ona görə də bugün hesabat zamanıdır, etiraf zamanıdır. İnsan öz daxilinə üst tutmalı, anlamalıdır ki, yolu səhv gedib və etiraf etməyi bacarmaq böyüklərə xas xüsusiyyətdir. Etiraf bağışlanmanın yeganə yoludur. Səhvi anlamaq, nəticə çıxarmaq, gəlinən yolun nöqsanlarını üzə çıxarmaq, daxili təftiş etmək, nə üçün belə oldu deyə düşünsək, bir çox həqiqətlərdən agah olarıq və bunları etiraf etdikcə Allahın rəhməti bizim üzərimizə nazil ola bilər. Həzrət Əli əleyhissalam nə qədər güclü və qüdrətli bir şəxsiyyət idi. Həzrət Əli əleyhissalamın gücünə, qüdrətinə heç kəs şübhə edə bilməz. O, həqiqətən də tarixdə nadir tapılan şəxsiyyətlərdəndir. Tarixin ən güclü şəxsiyyətlərindən biridir. Amma fikir verirsinizsə, Allah dərgahına yönəldikdə başdan ayağa ehtiyac içində danışır. Acizana şəkildə yalvarır. Və məlum olur ki, Əlinin və böyük kişilərin qüdrəti məhz ehtiyaclı olduqlarını anlamağın nəticəsidir. Ehtiyaclı olduqlarını etiraf etməyin nəticəsidir. Və bugün də bəşəriyyət belə bir sınaq nöqtəsinə gəlib çatıb. Biz çox güman ki, ciddi dəyişikliklərin astanasındayıq. Və bu ciddi dəyişiklikləri müsbət məcraya yönəltmək bizim öz əlimizdədir. Bu dəyişikliklər hansı xarakteri daşıyacaq? Müsbət ya mənfi olacaq, bu bugün bizim ayıqlığımızdan, bəsirətimizdən, hadisələri düzgün qiymətləndirməyimizdən və düzgün mövqe tutmağımızdan asılıdır. Və bu mübarək Şaban ayında, dualar ayında bir daha Allahdan istəyirik ki, Allah bizə bu çətin zamanda yardımcı olsun. İlahi, sən özün buyurmusan, Ud'uni əstəcib ləkum. Məni çağırın, mən də cavab verim. Biz etiraf edirik ki, biz asayiş zamanı, işlərimiz qaydasında gedəndə səni unuduruq. Biz sənin dərgahına yönəlmirik. Lazım olan halla sənə üst tutmuruq. Amma bugün bizə anlattın, bizi başa saldın. Biz bəndə olduğumuzu etiraf edirik. Biz xəta içində olduğumuzu, səhvlərimizi, nöqsanlarımızı etiraf edirik. Biz etiraf edirik ki, biz sənə layiqli bəndə olmamışıq. Amma ümidimiz bunadır ki, biz layiqli bəndə olmasaq da sən Allahlığından əl çəkməyəcəksən. Sən mehriban Allahsan, sən rəhimli Allahsan, sən qüdrətli Allahsan. Sənin gücün hər şeyə yetir. Sən nə edirsənsə bizim xeyrimizədir. Bizə kömək əlini uzatmaq üçün edirsən. Biz də əlimizi uzadıb, sənin yardım əlindən yapışıb, bu bəlalardan qurtulmaq istəyirik. Bəşəriyyətin yeganə nicat yolu sənə sığınmaqdır. Bəşəriyyət bütün qapıları döyüb və bütün qapıların üzünə bağlı olduğunu anlayıb, sənə üst tutur, səndən bağışlanmaq istəyir, səndən nicat, qurtuluş tələb edir. Sənə and verirəm, bu ayda dünyaya gələn övliyalarının hörmətinə, sənə and verirəm Şaban ayının hörmətinə, sənə and verirəm qarşıdan gələn mübarək Ramazan ayının hörmətinə, özün, öz bəndələr və öz yaratdıqlarına rəhm elə və nazil elədiyin bəlaları bizdən uzaq elə. Bizi bağışlamaqla gələcək taleyimizi müsbətə doğru dəyiş. Bizi bundan artıq bir-birimizə mehriban elə. Bizi bir-birimizə əl tutmağa müvəffəq elə. Xalqımızı bu bəlalardan xilas elə. Şəhidlərimizi aprel döyüşlərinin il dönümüdür. Sənə and verirəm, bu ayda dünyaya gəlmiş şəhidlər sərvərinin, İmam Hüseynin ehtiramına şəhidlərimizin ruhun şad elə. Şəhidlərimizin ruhunu bizlərə duacı et. İşğal altında olan torpaqlarımızı azad eləməkdə xalqımıza yardım elə.
bu çətin günlərdə ehtiyac əlimizi sənin dərgahına yönəldib, səndən bağışlanma dilirik, səndən məğfirət dilirik. Sən rəhimli Allahsan, qarşıdan mübarək Ramazan ayı gəlir. Mübarək Ramazan ayı sənin ayındır, sənin dostlarının ayıdır. Və Ramazan ayının hörmətinə and verirəm ki, tezliklə, yaxın zamanda bu çətinlikdən, bu bəlalardan bizə nicat ver. Dünyamızı, ahirətimizi avad elə. Övliyalarının dünyada məzarlarının ziyarətindən, ahirətdə şəfayətlərindən bizi məhrum eləmə. Hər iki dünyamızı avad elə. Dünyada əhl-i beytə fəzilətli insanlara dost olmağı, qiyamətdə o insanların şəfayətini bizə nəsib elə. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun və salamu aleykum və rəhmətullah və bərəkatuhu.